SOCAR Nazirlər Kabinetinin təbii qazın satın alınması, nəqli satışının təşkil olunmasının Azərkontrakt Açıq Səhmdar Cəmiyyətinə həvalə edilməsi barədə dünənki qərarına aydınlıq gətirib. Şirkətin rəsmisi İbrahim Əhmədov Reala bildirib ki, qərara əsasən SOCAR-ın indiyə qədər yerinə yetirdiyi funksiyalarından biri, yəni təbii qazın topdan alqı-satqısı Azərkontrakta ötürülüb. Pərakəndə satış funksiyaları isə əvvəl olduğu kimi Azərqaz tərəfindən həyata keçiriləcək. SOCAR həm qaz hasil edən, həm qazı paylayan, həm də hasilatçılarla paylayıcılar arasında bir növ toptan satış vasitəçisi kimi fəaliyyət göstərirdi. Bax, indi gələn ildən etibarən Nazirlər Kabinetinin 513 nömrəli qərarı ilə SOCAR-ın bir funksiyası Azərkontrakt Açıq Səhmdar Cəmiyyətinə ötürüləcəkdir. Bu funksiyada məhz qazın toptan alqı-satqısıdır. Yəni, SOCAR daha əvvəl olduğu kimi qaz hasilatçısı kimi öz fəaliyyətini davam etdirir. SOCAR qaz, neft çıxaracaq. Həmçinin SOCAR-ın Azərqaz İstehsalat Birliyi daha əvvəl olduğu kimi əhaliyə və sənaye arasında qazın paylanmasını həyata keçirəcəkdir. Lakin müxtəlif şirkətlərdən, o cümlədən də SOCAR-dan qazın toptan alışını Azərkontrakt şirkəti həyata keçirəcək və alınan qazın həm də qazı paylayan qurumlara və Azərenerjiyə satışını da yenə də toptan satış şəklində Azərkontrakt cəmiyyəti həyata keçirəcəkdir.